Cənub zonasının təmsilçisinin heyətində bir çox futbolçular var ki, onlar həm region liqası, həm də 1-ci divizyon təcrübəsinə sahibdirlər. Bunlardan biri də komandanın kapitanı Məhsun Qəmbərlidir. O bizimlə söhbətdə komanda yoldaşları və məşqçisinə güvəndiyini, qrupu lider bitirmək gücündə olduqlarını bildirdi. Bəli, rəqibləri də yəni birliyi çox yaxından da tanıyırıq. Yəni ki, mən özüm də regionda çıxış eləmişəm, komandaları yaxşı tanıyıram. Yəni, bizim üstünlüyümüz çoxdur. Yəni, Lənkəran Vışılıqada oynayan uşaqları var, həqiqətən potensiallı oyuncularımız var. Komandamızda yəni, birlik de yüksək səviyyədədir. Yəni ki, inşallah ki, qrupu yəni, lider olaraq keçmək istəyirik. Yəni, məqsədimiz lider olaraq tamamlamaqdır. İnşallah ki, daşıda nə qədər bacarırıq, yüksək yerdə, yəni çempionluğa getmək istəyirik. Xatırladaq ki, Cənub zonasında mübarizə aparacaq Xan Lənkəran ilk maçını şənbə günü Astaraya qarşı keçirəcək.